Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan xalqı. Mən Maksim Mahmudov. 3 gün olar efirlərə çıxmadım, səhərimdə problem vardı. Bugün mən elə bir məsələyə toxunacağım ki, doğrudan da hamımızın ailəsində o söhbət gelir. İnşallah ayın 9-u bizim şanlı ordumuz və orada vuruşan igid balalarımız Şuşada Azərbaycan bayrağını dalğalandıracaqlar və ayın 9-u biz Qarabağda erməni uğraşlarının üstündəki qələbəmizi qeyd edəcəyik. Bu bir yana. Mənim bugünkü gün çıxışım Azərbaycan Neft Şirkətinin böyük Rövnən Abdullayev. Sən necə də şərəfsiz, mənliksiz Azərbaycan xalqının qatı düşmənisən. Azərbaycan xalqının qatı düşməni bir yana, sən Türk dünyasının düşmənisən. Mənim əlimə gizli bir səs düşür. Fətullah Gülən, Fətoçu Gülənin səs yazıları. Halbuki o, orada bir cümlə işlədi ki, bizim Azərbaycanda dayağımız sokarın böyük rövnətdir. Ay oğraş, bugünkü gün Türkün, Erdoğan qardaşımızın doğrudan da səyi nəticəsində biz Qarabağ oduruq. Sən demə, sən qatı Azərbaycanın, Türk dünyasının düşmənisən. Səni kimlər? Ramiz Mehdiyevlər, Eldar Mahmudovlar, Əli Həsanovlar. Bugünkü gün ruslar qulluq eləyən şərəfsizlər. Siz güllərə basmalısınız. Mən o video səsi indi qoyacaq. Buyurun, əzizləcək. Açıq aydın deyir ki, Amerika tələb elədi Azərbaycanda bir nümayəndə öz olsun, mən sokarın böyüyü ilə danışdım. Ay şərəfsiz, sən nə qatı uğraş bir insan, qatı bir cinayətkarsan. Bu bir yana, Rəşad Abdullayev sənin oğlundur. Ay bir qeyrət, bu Qarabağ döyüşlərində hardadır? Hara qaçıb gizləndirmişsən? Mən ikinci bir videonun faktından göstərəcəm. Ay yarım deyir ki, sənin oğlun Londonda dəyəri 100 minlərlə euro olan Mercedes-lə qəza törədib. Halbuki o bugünkü gün Qarabağda olmalıdır. Qədri Paşayev, Milli Məclisin deputatı, sən əynində hərbi paltar giyib, bugün bütün cəbhə bölgələrində əskərlərimizlə mütəmadi əlaqə saxlayırsan, onlara ürək-dirək verirsən. Niyə Rövnənin oğlu haqqında danışmırsan? Bilirsən, niyə danışmırsan? Qəndirə Paşayeva. Çünki o sənin əmin qızın, əmin nəvəsini alıb, qızını alıb. Bax, ona görə danışmırsan. Siz belə şərəflisilərsiniz. Mən şərəfsizsiniz siz belələri. Mən indi göstərəsəm, həmin Almaniyada avtoqazanı. Ay yarımdır. Mən bu deyək avtoqazanı göstərəsəm. Buyurun, əzizləyicilər. Rövnənin oğlu görkəndən sonraki onu çəkilər necə qaçır? Mercedes Maybach, dəyəri 100 minlərlə olan Maybachdır. Bir Londonda bir golf maşından qəza törədib. Görəndən sonra çəkirlər, görün necə qaçır. Qırağda yanıb, oğraş atasına zəng eləyir. Baxın, əzizləyicilər, bu deyil göstərəcəm mən olan. Hamısını sizə. Ay şərəfsizlər, siz Azərbaycanın talanmısınız. Bu həmin qəza törədən maşın, Rövnəndin oğlu qırağda yanıb, dostu ilə görəndən sonra ki, çəkirlər, görün necə qaçırlar bunlar. Rövnənin oğlu əli cibində, hoppa, qaçdı, sürücüsü indi qaçıracaq maşın. Bax, siz belə bir qeyrətlərsiniz. Necə olur bu günləri Azərbaycanda, Azərbaycanda? Mən sizə də arzulanıram. Siz uğraşsınız, siz bir qeyrətsiniz. Necə olur? Şəhidlər ancaq kasıbların evindən çıxır. Necə olur? Yaralılar kasıbların evindən çıxır. Barmağızı qatdın Ramin Yusufovun, Kamaləddinin, Ramiz Mehdiyevin, Ramiz Rizayevin, Vilayət Eyvazın evinə də qoyub şəhid yaralı gəlsin. Mən arzulamıram, qoy biri gəlsin. Yox dələ şeylər, bu hələn bir yana. Sən bir qeyrət, Azərbaycanın neftinin qazını Gürcistandakı, Gürcistan bütün erməni kisələri remont elətdirirdi. Bunu qoyduq bir yana. Mən üçüncü bir şəkilləri sənə faktla göstərəcəm ki, sən Laura Ambarçumyan erməni qızını, modelini Dubai'da ondan necə keflər edib ona maya qoyursan. Yarım il bundan qabaq, dəyəri 1.400.000 euroya ona Lamborghini hədiyyə eləmişsən. Ayda qeyrət, sən o pulları yenə bir daha deyirəm, bugünkü gün şəhid ailələrinə, bugünkü gün yaralılara, bugünkü gün döyüşdə vuruşanların ailələrinə göndərməliydim. Bir qeyrət köpəoğlu, mən hamısını faqla göstərəcəm. Buyurun, əzizləyicilər, bu həmin, düz isfəti pis çıxıb, bu həmin erməni qızıdır. Buyurun. Oteldə.
Rövnət, bunlar yalan deyil. Bunlar hamısı doğrucu şəkillərdir. Bunların hamısı şərəfsiz. Qızın yaşında deyə, sən bu pulları qızın yaşında bir Azərbaycanlıya, bir kasıbın balasına xərcləyirdin. Ay oğraş, xərcləmərsən. Deyərəm niyə? Çünki sən 30 yaşında Könül Nurullayeva bu seçkilərdə Milli Məclisə öz aşnavı gətirib deputat elədin. 30 yaşında öz aşnavı. O da farklandı. Onu da şəkilini göstərəcəm sənə. Yəqin bu sifət sənə tanışdı. Rövnət Abdullayev. İkinci mən sənə göstərəcəm. Gördün Rövnət Abdullayev. Sən öz aşnavı gətirib Milli Məclisə deputat elədin. Yalan demirəm. Mən faktlarla danışıram Rövnət Abdullayev. Gördün, ay bir qeyrət. Yenə şükür, bizim fahişələrə xərcləmişsən. Milli Məclisdə 1-2 xanımdan uzaq. Hamısı bu məmurların aşnaları, fahişələridir. Hamısı məmurların soskalarıdır. Həmin o beqirət gey məmurların soskalarıdır. Onlardan Azərbaycan xalqının halına yanan mı olar? Çətin, bir adam var ki, bugünkü gün şəhid titulu ən müqəddəs titulu. Sizə nəinki şəhid titulu ya? Mən fəxr edərdim. Yəni ki, digərlər siz niyə orada oturmuşsunuz, siz niyə gəlmirsiniz? İlham Əliyev bu günləri bizdən günahlısı, biz günahsızıq. Bizə yalancı şəhərləri götürsə, biz o Qarabağda gedib vuruşmağa hazırıq. Siz amma məmurlar, sizdən birindən, ikisindən başqa, siz o uğraşda, siz daha torpağınız uğrunda vuruşmağa, balalarınızın balaca dırnağı yaralanmağını siz istəmirsiniz. Çünki siz Azərbaycanın qatı düşmənisiniz. Əgər mənim sözümdə hansında bir yalan varsa, mən sənin səsinin orijinalını qoyaram, o qızların şəkillərini qoyaram, oğlumun Almaniyadakı, hamısı mənə göndəriblər bu. Mən biz ki, faktla danışmağa xoşlayıram. Ay o uğraş, ay bir qeyrət kişiliyin olsun. Heç olmazsa bu qədər milyardatlar, milyonlarla sənin milyon sərvətin var. Xərclə də bu günləri bu yaralara. Bu ikinci dünya, ikinci Qarabağ müharibəsində. Onlar bizim torpaqlarımızdır. O cavan gəlinlərin aparıb aşnalara, fahişələrə pullar xərcləsinlər. Xərcləyin o şəhidlərin yoldaşlarına, balalarına, yaralılara xərcləyin. Ay be qeyrətlər. Sizin Ramiz Mehdiyevlər, Əli Həsənovlar, Ramiz Rızayevlər, Kamaləddinlər, Vilayət Eyvazovlar, sizi götürüş çatmır buna. Çünki siz xalqın düşməni, sizin Azərbaycanlı ola bilmərsiniz. Sizin qanınızda Rus qanadı İlham Əliyev tək vuruşursan. Bir, inşallah Qarabağ alarsan, biz sənə sağ olsun bizim ordumuzun sayəsində sağ ol deyərək. Gec-tezi bu uğraşlarla bacarmasan, sən üçüncü Qarabağ müharibəsini Azərbaycanda bu məmurlarla eləməlisən ki, xalqın sənə bir daha dəstəyə açsın. Əzizlərsə, əgər mən səhv yalan danışıramsa, mən hamımızdan üzr istəyirəm. Rövnət kimi o uğraşlar, xainlər nə qədər varsa, bizim Azərbaycan irəli gedə bilməz. Mən bir daha artıq əsiz ağzından söhüş çıxdısa, mən əzizlərsə, hamımızdan üzr istəyirəm. Rövnət kimi o uğraşları biz Azərbaycan torpağından qovmalıyıq. Sizlərə qurban olaram. Qarabağımızın qələbəsinə az qalıb. Sağ olun, əzizlər.